Herkese salam. Bugünkü mövzumuz the passive voice, yəni məchul növdür. İngilis dilində fiilin iki növü var, məlum növ və məchul növ. Məlum növdə hərəkət mübtəda tərəfindən icra olunur, mübtədanın nə etdiyi bildirilir. Məchul növdə isə hərəkət mübtəda üzərində icra olunur, yəni mübtədaya nə edildiyi bildirilir. Məchul növ, tübü köməkçi fiilinin müvafiq zaman formaları və əsas fiilin participle to, yəni fiilin üçüncü forması ilə düzəlir. Deməli, məchul növün düsturu nə oldu? To be plus PG. Məlum növdə olan hər hansı bir cümləni məchul növə çevirərkən, ilk görəcəyimiz iş məlum növün mübtədasını atmaqdır. Daha sonra məlum növün tamamlığını tapırıq və həmin tamamlığı məchul növün mübtədası yerinə qoyuruq. Hərəkətin kim tərəfindən icra olunduğunu ifadə etmək lazım gələrsə, by sözündən istifadə edilir. Məsələn, David opened the door. David qapını açdı. David mübtədadır və onu nə etdiyindən danışırıq. The door was opened by David. Qapı David tərəfindən açıldı. The door mübtədadır və ona nə edildiyindən danışırıq. Bu slaytda to be-nin şəxslər və zamanlar üzrə dəyişməsini və müxtəlif zamanlarda məchul növün hansı düstur ilə işləndiyinə baxa bilərsiniz. Bitmiş zamanlar və davam edici zamanlar. Modal fiillərin məchul növə keçməsi. Modal fiillərin məchul növdə düsturu belədir. Modal verbs plus to be plus participle 2. Deməli, we must take the book. Əvvəlcə eynirik, həmin bu mübtədanı atırıq. Daha sonra tamamlığı tapırıq. Tamamlıq bilirik ki, fiildən sonra duran sözdür. The book. The book-u qoyuruq cümlənin əvvəlinə. Sonra modal fiilimizi hansıdırsa götürüb qoyuruq yerinə, yəni must. Modal fiildən sonra to be fiilini qoyuruq və fiilin üçüncü formasını, yəni PG formasını qoyuruq. Taken. The book must be taken. She might close the window. O, pəncərəni bağlaya bilərdi. The windows might be closed. Pəncərələr bağlana bilərdi. Kate has to open the door. Kate qapını açmalıdır. The door has to be opened. Qapı açılmalıdır. I ought to buy this book. Mən bu kitabı almalıyam. The book ought to be bought. Kitab alınmalıdır. İndi isə gələ əsas məsələyə, qızıl qaydalarımıza. Birinci, məlum cümləni məchul cümləyə çevirmək üçün məlum növün tamamlığı götürülür və məchul növün mübtədası yerinə qoyulur. Məlum növün mübtədası məchul növdə işlənə bilməz. Əgər işlənsə də, by sözündən sonra. Deməli, məchul növdə by sözünüz yoxdursa, orada mübtəda istifadə oluna bilməz. Məsələn, She cleans my room every day. O, hər gün mənim otağımı təmizləyir. Birinci addım, mübtədanı atırıq, yəni she getdi. İkinci addım, həmin cümlənin tamamlığını tapırıq. Tamamlıq nə idi? Fiildən sonra gələn söz, yəni my room. Qoyuruq onu məchul növdəki cümlədə mübtəda yerinə. Sonra baxırıq öz fiilimizə. Cleans hansı zamandır? İnki sadə zaman. Deməli, inki sadə zamanda to be-nin formasını tapmalıyıq, olacaq is və clean sözü qaydalı fiil olduğuna görə participle to-da olacaq cleaned. My room is cleaned every day. Cümlənin axırında by her də yazmaq olardı. Kate. Bu cəhətdən obyekt əvəzliklərinə diqqət etmək lazımdır. Çünki məchula çevrilən obyekt əvəzlikləri uyğun şəxs əvəzlikləri ilə əvəz edilir, yəni adlı hala keçməlidir. Kate invited me to her wedding. Kate məni toyuna dəvət etdi. I was invited to her wedding. Mən toya dəvət olundum. Me tamamlıqdır. O qoyulmalıdır bura mübtəda yerinə. Və biz bilirik ki, obyekt hal mübtəda rolunda çıxış eləyə bilmir. Ona görə də onu uyğun adlı hal ilə əvəz etməliyik. Məchul növdə ən çox istifadə olunan qaydalardan biri.
mübtədaya sualın verilməsi. Məçhul növdə mübtədaya verilən sualda by sözündən istifadə edilir. Sualı iki cür vermək olar. Who cümlənin əvvəlində, by cümlənin axırında və yaxud da by whom cümlənin əvvəlində. Məsələn, who cleaned the rooms? Otaqları kim təmizlədi? Who were the rooms cleaned by? Və yaxud da by whom were the rooms cleaned? Hər ikisi düzgündür. Əsas nəyə diqqət etmək lazımdır? Sual cümlələrində köməkçi fiil və əsas fiil yanaşı gələ bilməz. Yəni, to be plus PH yanaşı gələ bilməz parçalanmalıdır. Ortada, yəni əsas fiil ilə köməkçi fiil arasında mübtədə gəlməlidir. Əgər bir cümlədə iki köməkçi fiil gələrsə, məsələn, will be, has been, had been, onda mübtədə köməkçi fiillərin ortasında işlənməlidir. Təsdiq cümlələrdə isə əsas fiil ilə köməkçi fiil arasında söz daxil ola bilməz. Gəlin nümunələrə baxaq. Who were the rooms cleaned by? Düzgün cümlədir, çünki were cleaned. Əsas və köməkçi fiillə parçalanır. İkinci cümləyə baxın. Who were cleaned the rooms? Were cleaned sualda heç vaxt yanaşı gələ bilməz. Has he been invited to the party? Has been. İki dənə köməkçi fiilimiz var və parçalanıbdır, düzdür. Has been he invited to the party? Bu yanlışdır. Və yaxud da has been invited he? Bu da yanlışdır, çünki sualda has been, have been, had been heç vaxt yanaşı gələ bilməz. These are the rooms cleaned by the children. Bu isə təsdiq cümləsi olduğuna görə are cleaned yanaşı gəlməli idi, araya söz girdiyinə görə səhvdir. Bu, məlum növdür, məçhul növ deyil. Əgər məlum növdə xəbərdən sonra iki tamamlıq gələrsə, onda aşağıdakı iki halda doğrudur. We gave her a nice flower. Biz ona gözəl gül verdik. Birinci, she was given a nice flower. İkinci variant, a nice flower was given to her. Yəni, iki tamamlığımız var, her və a nice flower. Hər ikisini də mübtədanın yerinə qoyub, məçhul növ formalaşdırmaq olar. Lakin bizdən bir cavab istəyərsə, o zaman üstünlüyü canlı tamamlığa, yəni hörə verməliyik. Daha sonra, to make fiili məçhulda özündən sonra mütləq və mütləq to qəbul edir. We made her repeat the story. Məlum növdür. Ona görə də made-dən sonra to işlənmədi. She was made to repeat the story. O, məcbur edildi ki, hekayəni təkrar etsin. Was made plus to mütləqdir. Əgər məlum növdə tamamlığın qarşısında sözün işlənibsə, həmin cümləni məçhul növə çevirərkən sözünü əsas feildən sonra işlənir. Daha çox bu feillər look at, listen to, pay for, send for kimi feillərdir. Active voice, we sent for the doctor. Passive voice, the doctor was sent for. For sözünü də və gedib axıra düşdü. İndi isə gələk bəzi çaşdırıcı məqamlara. Bildiyimiz kimi, to be plus PH məçhul növün düsturudur. Amma bəzi to be plus ed sonluğu ilə bitən ifadələr var ki, onlar zahirən məçhul növə oxşasalar da məlumdurlar. Bu feilləri qeyd eləyək və öyrənək. Məsələn, Kate is called by her mother. Kate anası tərəfindən çağırılır. Is to be-nin formasıdır, called da PH-dir, deməli bu məçhul növdür. Kate is interested in maths. Kate riyaziyyatla maraqlanır. Is to be-nin formasıdır, interested də PH-yə oxşuyur, çünki ed sonluğu var, amma bu məçhul növ deyil. Diqqət etmək lazımdır ki, məlum növdəki cümləni məçhul növə çevirəcə zamanlar dəyişməsin, bu çox önəmlidir. Məsələn, they will dictate the telegram to her. Hansı zamandır? Will. Gələcək, sadə zaman. Gələcək, sadə zaman düsturu məçhul növdə belə idi. Shall be, will be, plus page. Yəni, orada üçüncü bir forma yox idi. The telegram will be dictated to her. Amma the telegram has been dictated to her bu səhvdir. Çünki yuxarı cümlədə have, has yoxdursa, aşağıda ola bilməz. Növbəti.
Ümumi sual cümlələrini məcmuə çevirərkən aşağıdakı çevrilməyə diqqət etmək lazımdır. İnki sadə zaman do varsa, o zaman məcmuə növdə am, is, are olacaq sual. Yox, sual did ilə verilibsə, o zaman was, were ilə məcmuə keçir. Məsələn, do you water the flowers every day? Siz gülləri hər gün sulayırsınız. Sual nə ilə verdik? Do. Deməli, məcmuə növdə am, is, are içindən bir işlənməlidir. Tamamlığımız flowers cəm olduğuna görə biz are qoyduq. Did you water the flowers yesterday? Siz dünən gülləri suladınızmı? Did ilə sual verdiksə, ya was, ya were olmalı idi. Flowers cəm olduğuna görə were. Növbəti qayda. İndiki bitmiş zamanda zaman zərfinə sual verərsə, yəni when, what time ilə sual verərsə, cümlənin zamanı indiki bitmiş zamandan keçmiş zamana dəyişməlidir. Çünki when və what time ilə sual verərsək, həbhəz işlənə bilməz. Sual was, were ilə veriləcək. Two new contracts have been signed this week. Bu həftə daha iki müqavilə imzalanıbdır. Deməli, this week bir sual verməliyik nə zaman? Nə zaman isə biz ya when, ya what time deməliyik. When və what time olan yerdə həbhəz işlənmədiyinə görə bir cümlə zamanı dəyişib keçmiş zaman etməliyik və cümlə məcmuə növ olduğuna görə sualı did, yox, was, were ilə verməliyik. When have two new contracts been signed? Yanlışdır. When were two new contracts signed? Doğrudur. Və ən əsas, ən çox işlənən məqamlardan biri. Məcmuə növə çevrilməyən cümlələr. Hansı cümlələrdir? Baxaq. It formal mübtədası ilə başlayan şəxsiz cümlələr məcmuə növə çevrilmir. Tamamlığı olmayan cümlələr. Çünki biz bilirik ki, hər hansı bir cümləni məcmuə növə çevirmək üçün birinci onun tamamlığını tapmalıyıq. Tamamlıq yoxdursa, həmin cümlə məcmuə növə çevrilə bilməz. Təsirsiz feillər olan cümlələr. Bu feilləri də yazın və öyrənin. Məsələn, it happened late at night. Bu gecə, gec saatlarda baş verdi. Həm it ilə başladığı üçün səhvdir, həm happen feili var orada, hansı ki, heç vaxt məcmuə çevrilmir. Həm də happen sözündən sonra tamamlığımız yoxdur. Late gəlib, o da zərfdir. It rained a lot last month. Keçən ay çoxlu yağış yağdı. Birincisi, cümlə it ilə başladığı üçün məcmuə çevrilə bilməz. İkincisi, rain sözü o feillərdəndir ki, hansı ki, heç vaxt məcmuə çevrilmir, təsirsizdir. Üçüncüsü isə rain sözündən sonra tamamlıq yoxdur. He has never been abroad. O, heç vaxt xaricdə olmayıbdır. Yenə, be feili var orada. Be feili də heç vaxt məcmuə keçmir və özündən sonra tamamlıq gəlməyibdir. The train arrived on time yesterday. Dünən qatar vaxtında çatdı. Arrived da məcmuə keçməyən feillərdəndir. Özündən sonra da heç bir tamamlıq almayıb. Bəzi feillər var ki, həm təsirli, həm də təsirsiz ola bilərlər. Onların sadəcə tərcümələrində bir qədər fərq var. Məsələn, o feillərdən birinə baxaq. To open. Açmaq mənasında məcmuə növdə işlənir, amma açılmaq mənasında işlənə bilmir. Open the window. It's too hot here. Pəncərəni açın, bura çox istidir. Open-dan sonra tamamlıq gəlib. The window. Açın. Nəyə? The museum opens at 10 a.m. Muzey saat 10-da açılır. Burada isə açılmaq mənasındadır və özündən sonra tamamlıq almayıbdır. Bu feilləri də yazın və öyrənin. Və daha vacib bir qayda, hansı cümlələr məcmuə növdə deyil. Əgər cümlə is there, are there, was there, were there, will be there ilə başlayarsa, bu cümlələr məcmuə növ deyillər. Sonunda sifət və əvəzlik, əvəzliyin müstəqil forması, yəni əvəzlik olan cümlələr məcmuə növdə deyillər.
This is, is this, this are this tipli cümleler. Ve 6. bəndə verilmiş to be plus ed sonluğu ilə bitən ifadələr. Məsələn, is there any furniture made of oak in the shop? Mağazada palıddan hazırlanmış hər hansı bir mebel varmı? Əslində cümlənin əvvəlində is var, to be-nin formasıdır və ortada isə made peyici var. Əslində sifətdən oxşayır məçul növü, amma cümlə is there ilə başlayıbsa, is deməli made feyilinə deyil, there-yə aiddir və məçul növ deyil. Are the books written by Agatha Christie interesting? Agatha Christie tərəfindən yazılmış kitablar maraqlıdır. Yenə are to be-dir, written page-dir, amma bu bizi çaşdırmasın, cümlənin sonunda interesting gəlib deyə səhvdir. Is this the building built in 12th century? Bu 12-ci əsrdə tikilmiş binadır. Yenə is var orada, built var, page-i. Üzdən oxşasa da məçul növə, bu məlum növdür əslində. Çünki is this ilə başlayan cümlələr məçul növ olmur. Sonuncu nümunə. We were tired after a long journey. Uzun səyahətdən sonra bir çox yorulmuşduq. Yenə were to be-dir. Tired də page-yə oxşasa da bizim o 6-cı bənddə verilmiş sözlərimiz var idi. Onlardan biri də to be tired, yorulmaq sözüdür. Hansı ki, üzdən məçul növə oxşur, amma heç vaxt məçul növ olmur. Gəlin, indi müqayisə edək. Was the book lost yesterday yours? Deməli, itmiş kitab sizinkidir. Baxın, necə tərcümə etdim? İtmiş kitab. Deməli, bu nədir? Feili sifətdir. Həm də axırda müstəqil formada yəliyə vəzliyə gəlib deyə bu məçul növ deyil. Was the book lost yesterday? Dünən kitab itirildi. Was lost. Bu məçul növdür. Were the books bought yesterday interesting? Dünən alınmış kitablar maraqlıdır. Cümlənin axırında interesting sifət gəlib deyə bu məçul növ deyil. Were the books bought yesterday? Dünən kitab alındı mı? Bu məçul növ hesab olunur. İndi isə gəlin görək, test edəcək nələrə diqqət etmək lazımdır. Əvvəlcə nümunəmizə baxaq. The guard has locked the gates. Qapıcı darvazaları bağlayıbdır. Birinci, məlum növün mübtədası by sözünüsü olmadan məçul növdə işlənməsin. Məsələn, the guard has been locked the gates cümləsi səhvdir, çünki guard bizim mübtəda idi. O, ya ümumiyyətlə işlənməməlidir, ya da by sözünüsündən sonra işlənməlidir. İkinci, məlum növdəki cümləni məçula çevirəcək zamanlar dəyişməsin. Bizim cümləmiz hansı zamandadır? Has locked. İndiki bitmiş zamandadır. Deməli, o maksimum iki forma ala bilər. Have been ya da has been. Buna görə də the gates had been locked cümləsi yanlışdır. Zaman dəyişibdir. Üçüncü, sual cümlələrində köməkçi feil və əsas feil yanaşı gəlməsin. Ortada, yəni əsas feil ilə köməkçi feil arasında mübtədə gəlsin. Məsələn, Have been the gates locked cümləsi səhvdir. Çünki have been, has been, had been heç vaxt sualda yanaşı gəlmir. Olmalı idi, have the gates been locked by the guard. Dördüncü, təsdiq cümlələrində isə bunun tam əksidir. Əsas feil ilə köməkçi feil arasında söz daxil olmamalıdır. Məsələn, these are the books written by Agatha Christie. Burada cümləmiz təsdiq cümləsidir. Are written, yəni to be plus page-i parçalanmamalı idi. Buna görə də bu cümlə məçul növ deyil. Beşinci, mübtədə ilə xəbər uzlaşmalıdır. Məsələn, bizim cümləmizdə has been idi feilimiz. Has been dedik iki forma ala bilər. Have been və has been. Bu da asılıdır həmin cümlənin tamamlığının tək və cəm olmasından. Bizdə tamamlıq gates cəmdə olduğuna görə has yanlışdır. Have olmalı idi feilimiz. Altıncı, biz bilirik ki, a lot of, some, all özündən sonra həm sayılan isim, həm də sayıla bilməyən isim ala bilir. Burada diqqət etmək lazımdır ki, bu sözlərdən sonra gələn isim sayılan cəm isimdirsə, xəbər cəm olmalıdır. Sayılmayan tək isimdirsə, xəbər tək olmalıdır. Məsələn, a lot of guests were invited.
A lot of guests jammed were düzdü. Was invited olmaz. A lot of oil is exported. Burada ise oil tehdi is düzdü. Are olmaz. All of the rice was eaten. Düğülerin hamısı yeyilibdi. Burada rice tehdi haberi were yok. Was olmalıydı. Yedinci. Was, were, been deyil, fayda yoxdur. Been yalnız bitmiş zamanlarda, yəni have been, has been, had been işlənə bilər. A box was been filled with the toys, səhvdir. Harda was been, were been gördüsə, həmin variantı çıxın. 8-ci, amur fellərə. Yəni, amur fell nəyə deyirik? Yəni, keçmiş zamanı və indiki zamanı eyni olan fellərə. Cut, late, put, read, cost, hit, hurt, shot, spread. Bu tip fellərə diqqət edin. Onların sonunda xəbər şəkilçisi, yəni s yoxdursa, deməli, keçmiş sadə zamandadırlar. Məsələn, the boy cut the wood. Oğlan ağacı kəsdi. Niyə kəsdi? Çünki cut-ın sonunda s yoxdur. Deməli, keçmiş zamandır. Necə olmalıdır məçul növdə? The wood was cut. Is cut olmaz. The boy cuts the wood. Oğlan ağacı kəsir. The wood is cut. Ağac kəsilir. Bu cümlə indiki zamandadır. Mən hardan bildim ki, bu indiki zamandadır? Çünki cut fiilinin sonunda s sonluğu var. Burada isə məçhul növdə olan cümlələrin, deməli, zamanların adı, zamanların düzəlmə forması və nümunələri var. Bunlara da baxın, daha da aydın olsun deyə. İndi isə gəlin izahlı testlərə baxaq. Birinci testdə bizdən nə tələb edir? Məçhul növdə olan cümlələri seçin deyir. Deməli, biz əvvəlcə düsturumuzu alımıza salmalıyıq. Bizim düsturumuz nə idi? To be plus page. Birinci cümlədə were to be-nin formasıdır. Sent page-idir. Deməli, bu məçhul növdür. İkinci cümlədə were to be-nin formasıdır. Sent page-idir. Amma axırda important sifət var. Biz bilirik ki, sonda sifət gələrsə, bu məçhul növ deyil. Üçüncü cümlədə are to be-nin formasıdır, written page-idir, amma yenə cümlənin axırında sifət gəlib, deməli bu da məçhul növ deyil. Dördüncü cümlədə were to be-nin forması, written page-idir, deməli cavabımız nədir? C variant. İkinci cümlədə yenə məçhul növdə olan cümlələri soruşur bizdən. Baxırıq, birinci cümlədə to be-nin forması was və page-i taught, öyrətdi sözün keçmiş zamandır. Deməli, bu məçhul növdür. İkinci cümlədə was to be-nin formasıdır. Taught page-idir, hər şey yaxşıdır, ta ki axırda sifət gəlinə qədər. Talented, istedadlı sifətdir, bu məçhul növ deyil. Üçüncü cümlədə was to be-nin formasıdır. Cold page-idir, amma axırda bu tired sifətdir, yorğun. Dördüncü cümlə was to be-nin formasıdır. Cold page-idir, deməli və dördüncü cümlə məçhul növ hesab olunur. Cavabımız 1-4 D variant. Üçüncü testdə deyir ki, hansı cümlələr məçhul növə keçə bilmir. Məçhul növə keçə bilməyən cümlələrin qaydalarını alınmıza salaq. Deməli, hansılar idi? Tamamlığı olmayan cümlələr idi, it ilə başlayan cümlələr idi və təsirsiz feillər, istifadə olunan feillər idi. Birinci cümləyə baxaq. Birinci cümlədə birincisi it ilə başladığına görə bu məçhul növə keçə bilməz. İkincisi, happen feili heç vaxt məçhul növə keçmir. Üçüncüsü, happen-dan sonra gələn söz tamamlıq deyil. Bu nədir? Zərfdir. İkinci, yenə it ilə başladığına görə məçhul növ ola bilməz. Daha sonra, snow, qar yağmaq sözü heç vaxt məçhul növə keçmir. Daha sonra isə
özündən sonra gələn söz tamamlıq deyil deyə yenə məçhul növə keçmir. Daha sonra 3. Baxırıq feyliniz nədir? Ansəd. Ansəd təsirli feyildir. Hansı ki, özündən sonra tamamlıq alıb, question, suallar, deməli bu, məçhul növə keçə bilər. Dördüncüdəki feylimiz deliver, çatdırmaq sözüdür. Çatdırmaq sözü nəyi? O təsirli feyildir. Özündən sonra tamamlıq alıb bizə exam, paper. Deməli, bu da məçhul növə keçə bilər. Məçhul növə keçməyənlər oldu. 1, 2, cavab A. Dördüncüdə isə hansı cümlələr məçhul növə keçə bilər deyir. Deməli, birincidə happen sözü var, hansı ki, heç vaxt məçhul növə keçmir. İkincidə interrupt, müdaxilə etmə sözünü kəsmək, bundan sonra tamamlıq gəlib deyə bu məçhul növə keçə bilər. Üçdə made, etmək, tamamlıq gəlib özündən sonra bəzi inkişaflar, bu da məçhul növə keçə bilər. Dördüncüdə isə disappear sözü var, hansı ki, heç vaxt məçhul növə keçmir. Düzgün cavabımız E variantıdır. Və 5-ci, sonuncu test. Burada bizə bir dənə cümlə verib ki, biz onu məçhul növə çevirək. Biz bilirik ki, hər hansı bir cümləni məlum növdən məçhul növə çevirmək üçün ilk olaraq məçhul növün mübtədasını müəyyən etməliyik. Bu da məlum növün tamamlığıdır. Yəni, zekar. Zekar olacaq bizim mübtəda. Buna görə də C variantı yanlışdır. Daha sonra biz baxmalıyıq ki, yuxarıki cümlənin mübtədası aşağıda ya işlənməsin, ya da by sözündən sonra işlənsin. Bir variantında the police işlənib, amma qarşısında by sözünüzü yoxdur deyə səhvdir. Daha sonra xəbərə baxmaq lazımdır. Xəbər found hansı zamandır? Keçmiş sadə zaman. Keçmiş sadə zaman olduğu üçün məçhulda was were plus PG şəklində verilməlidir. Zamanı dəyişmək olmaz. A variantında had been keçmiş zamana gedibdir. I variantında has been indiki bitmiş zaman olduğu üçün səhvdir. Düzgün cavab D. Passive voice ilə bu qədər. Ümid edirəm ki, qaranlıq qalan bir məqam olmadı. Hər hansı bir sualınız varsa göndərə bilərsiniz. Hələlik.